Salam, mən İskəndər İbrahim. 3000-dən artıq partnyor şəbəkəsinə malik bir kartın fürsət və təklifləri ilə sizi yaxından tanış edəcəm. Və bugün biz əsl gamerlərin məkanında və dünya elektronikasının ulduzu olan Asus Brand Store-dayıq. Asus Brand Store-da hər istəyə uyğun son orijinal model və rəngli notebooklar təqdim olunur. Gamerlər, bu zona sizin üçündür. Tough modelləri burada, bu zonada isə premium ROG modelləri, ekran yenilənmə sürəti və eyni zamanda notebooklarda yerləşdirilən xüsusi yeni videokart var, sizi oyunlarda ancaq və ancaq qalib edəcək. Əfsanəvi xüsusiyyətlərə malik Zenbook modellərində isə innovativ texnologiyanın kompakt, eləcə də mühtəşəm dizayn vəhdəti sizi vali edəcək. Belə gözəl notebookların qiyməti isə 599 manatdan başlayır. Dostlar, bir kartla Asus Brand Store-dan istədiyiniz məhsulu 18 aya dək faizsiz və komissiyasız taksitlə əldə edə bilərsiniz. Notebook üçün bir kart yetər.